Bəli, bəli, çatdı qurban olum. Bəli, bu dəfə 2 dənə 2 ölçü idi. 3 dənə 1 yarım ölçü idi. 2 dənə 2 ölçü. 1 dənə 9 metrlik. 1 yarımlar isə İsfahanlar üçün idi. Hə, çox yaxşı zəng elərəm. Buyurun. Bağışlayın, bu xalça neçədir? Bu xalçanı əmanət qoyublar bura. Hələ bəlli deyil neçədir. Hacağa nə vaxt gələcək? Valla bilmirəm. Bu günlər başı qarışıqdır. Mağazaya az gəlir. Bəli. Sağ olun. Xudafiz. Xudafiz. Oğlum, bir dəqiqə bura gəl. Buyurun. İş sahibin hardadır? Ağa Səid, ağa Peşman. Bax bir, uşağını tapmaq üçün qəzetə elan verən ağanı deyirəm. Haa, səhv gəlmişsiniz. Hacı Abbasın dükanına getməlisiniz. Bağışlayın, xanım. Siz elana görə gəlmişsiniz. Neçə gündür gözləyirlər? Gedim çağırım onları. Yox, yox, istəməz. Lazım olsa mən özüm gedərəm. Bax, oğlum, bu dediyin Hacı Abbas kimdir? Mağazası oradadır. Amma özü indi yoxdur. Onun qızından xəbəriz varsa bizə deyin. Öndə Həbibə deyim ki, Hacı Abbasa zəng eləsin. Sən bilirsən ki, uşağı nə zamandan itir? Nə zaman? Allah bilir, çoxdandır. Xanım, sən Allah onun qızından xəbərin varsa, Hacağaya deyin. Uşağı elə bir budur. Hələ yaxşı müştuluq da verəcək, ha? Niyə öz fikrimə çatmadı? Qoy bir zəng eləyim ona. Salam. Salam. Bu halınla niyə bu qədər pilləni çıxmırsan üstə? Deydim, mən gəlirdim aşağıya. Gəl içəri. İstəmirdim, Hacı Abbas. Sözlərimin ortasında çalsın. Halın xarab olar. Gəl otur. Otur mənim başıma. Bir şey deyil, Səid. Nə deyirsən bir şey deyil. Özün özəlinlə özünü aradan aparmaqdasan. Otur. Səid. Niyə demədin Zəhranın bildirilişini qəzetə vermisiniz? Hacı Abbas səni mən yediməyib. O da sənin kimi məndən gizlədir. Kəşə yalnız bunu gizlədəydi. Məqsədin nədir? Heç nə, burax onu, burax. Yaranı eləyirsən məni, Səid, sonra deyirsən burax. Yox, burax da, özündən soruşarsan. Səid, nəyi özündən soruşmalı ya? Bax, Mərziyəcan, bir iki gün ona vaxt ver, sonra özü deyər. Səid, məni belə əsəbləşdirmə. Görürsən ki, halım yoxdur. Mən üzr istəyirəm. Amma qoy biraz halın yaxşılaşsın, sonra gələrəm danışarıq. İndi də gedirəm bir şey gətirəm, yiyək. Səid, dayan, dayan. Biraz gecikdim, mağazadaydım. Yorulmuyorsan. Çox sağ ol. Nə xəbər? Tapa bildi, getdin onların yanına. Kimin yanına? Özün yaxşı bilirsən kimi deyirəm. Yaxşıdır. Bizim keyfimizi soruşmamış, onları xəbər alırsan. Mənim gecə gündüzüm yoxdur. Həmişə onlara fikir edirəm. Hə, getdim, gördüm.
bazarda xalça mağazaları var idi. Yaxşı. Üz-üzə olan iki dənə mağazadır. Bir-birilərinə də qohumdular. Amma uşağını itirən kişi bazarda çox etibarlı bir hacağadır. Yaxşı, danış, niyə deyilmirsən? Daha nə deyim ki, ama... Dediyim, bu hacağa necə adamdır? Mən ki onu görməmişəm. Amma Məlihə deyək ki, çox yaxşı adamdır. Nə? Məlihəyə də demirsən bəyəm? Yox, yox, ona işin deməmişəm. Xalçanı satma bəhanəsi ilə onların yanına gitmək istədim. Məlihə qoymadı, dedə özüm apararam. Orada da hacağa məvəddət qoymamışdı xalçanı satsın. Bazarın kredit sandığından buna kredit alıb. Niyə görməmiş, tanımamış bu işi görürsən? Hə? Məlihə onu tanımadı ki. Yox. Qoymaram bilsin. Sən ki deyirsən o xalçasadandır. Belə ki görünür, çox yaxşı adam olmalıdır. Nə deyirsən Kemal? Olmaya öz əlinlə uşağımızı ona vermək istəyirsən. Bax. Onların itkin qızları Məlihədirsə... Bu onların uşağıdır, biz böyütmüşük. Başa düşürsən? Sən nə danışırsan? Elə bir yadından çıxıb hardan uşağı tapmışıq. Onu qurtarmasaydı uşaq ölüb aradan getmişdi. Həmişə özümlə belə fikirləşirəm ki, necə olur ki, necə ola bilər ki, bir ata-ana uşaqlarını belə bir vəziyyətdə Allahın ümidinə buraxıb, yalnız öz canlarını qurtarsınlar. Axı biz ki bilmirik uşağı nə üçün özlərindən aparmayıblar. Müharibə zəmanı idi, bəlkə yaralanıblar, bəlkə də əsir düşüblər, bəlkə nə bilim. Qoy səni arxayın eləyim ki, amma mən Məlihəmdən keçən adam deyiləm. Hələ də bəlli deyil ki, onların itirdikləri bizim Məlihəmiz ola ya yox. Mənim başım çox qarışıqdı. Özüm bir şükür. Bura kimi ürəyim sənə yanıb ki, oralara qədər getmişəm. Əslində sənin yerinə getmişəm. Mənə qalsaydı, bir addım da belə götürməzdim. Yaxşı olar ki, hamısını unutasın. Sən ki deyirsən, onun başqa uşağı da yoxdur. Mənim də bir başqa uşağım yoxdur. Allah mənim əkiz balalarımı aldıqdan sonra Məlihəni qoydu yolun üstə. Və mən heç zaman onları fikirləşib onların qüssəsini eləmədim. Buna görə ki, düşünürdüm, əgər Allah onları məndən alıbsa, əvəzində Məlihəni verib mənə. İndi sən nə danışırsan özün üçün? Çox yaxşı. Hələ niyə inciyirsən? İnciyərəm də. İndi də onlar buraxıblar, sən əl çəkmirsən. Kim deyir onlar buraxıblar, hə? Şəkil bu qəzetdə var. Kim deyir? Bugünün qəzetinə bir baxsan. Bax Kemal, biz istəməyincə kimsə bizi tapa bilməz. Sən söz ver ki, onlara daha zəng vurmayacaqsan. Mən də qoymaram daha Məlihə oralara gitsin. Yaxşı? Bax görüm, səncə mən yalnız özümə fikirləşirəm. Reyhanə, Allah xoş gedər ki, bu uşağın belə bir ailəsi olarkən bizim bu müsibətlərimizin oduna yansın, hə? Mən də özünə görə deyirəm. Tutaq ki, bir pullu atası da olsun. Səncə bu uşağın ürəyi sınmaz əgər bilsə ki, bilsə ki, yalnız biz onu böyütmüşük və onun atası anası deyilik. Qızım dəli olar. Marziya, nə olub? Məndən soruşursan? Sən de mənə, nəyi mənlə gizlədirsən? Niyə belə oldun birdən-birə? Bu sözlər nədir? Mənim cavabımı ver. Hər nə olubdursa mənə de, artıq dözə bilmirəm. Hə, görürəm özüm. Yenə getdin Səidin yanına. Bəs düz başa düşmüşəm. Hər nə olubdursa sənlə Səid əlbirsiz. Əl-əli vermişsiniz ki, məni dığladasınız. Sakin ol biraz Mərziyəcan. Həkim deyib dərmanlarından sonra tez əsəbləşərsən. Niyə bu qədər əhəmiyyətsiz şeylərdən ötürü özünü incidirsən?
Məni nəzərə aldığına görə minnətdaram. Ancaq mənim cavabımı vermədi. Dayan, bu həblərini verim. Dərmanlarımı yemişəm. Onları bahanə eləyib sözü dəyişmə. Dayan, indi mən qayıdıram. Mərziyə nə demsən ki, o cür dağılıb? Ged Allah'a şükür elə gələ, heç nə deməmişəm. Bəs niyə o hala düşüb? İkirləş ki, başqa şeylər yeşitsəydin, nə hala qalardı? Başqa şeylər də sən özündən uydurursan. Hə, hə. Bəs bu necə? Bunu da özüm saxtalamışam, hə? Buyurun. Bu nədir? Buyur, bax. Lütfən sən denə bu nədir? Sən dedin, Cəlalı görməmsən ki? Aç varaqla, aç Abbas. Varaqla. Arvad uşağın adı yazılan yerə də bir göz dolandır, lütfən. Demədin Tələt kimdir? Niyə Ziba anadı onun kimlik vəsiqəsindədir? Axiri biz bilmədik bu qızın soyadı, Kaviyanıdır yoxsa Rəcəbi? Bu sualların cavabı sənin nə dərdinə dəyər? Mən hardan bilmədiyəm ki, Ziba həmən Zəhradır? Zəhradırsan, niyə gizlədirsən? Canım, sualdır da. Bir tərəfdən o Cəlal deyir, Ziba sənin qızındır. Belədir, sən niyə soyadı məvəddət deyil, Hacı Abbas? Mən bilirəm, bilirəm belə adamların sözü etibarlı deyir, amma belə olsa, vay, vay Hacı Abbas, Hacı Abbas. Demək sən bir ömür bizdən gizlətmirsən yaşayışını. Özün heç bilirsən nə deyirsən? Yox, bilmirəm, gicəlmişəm. Sən də məni səhvdən çıxartmırsan, səhv eləyirəmsə de səhv eləyirsən. Ya mən səni çox yaxşı tanımamışam, ya da sən çox dəyişilmirsən. Hansıdır? Bu da zirəhliyindəndir, hacı. Cavab vermək yerinə sual soruşursan. Hacı Abbas, sən yıxılmaqdasan. Əgər indiyə kimi yıxılmamışsan, mən səni saxlamışam. Ancaq bəlli deyil, ömrünün sonuna kimi belə qalsın. Gördün, əlimdən çıxdı, yıxıldın. Niyə məni hədələyirsən? Mənim canımdan nə istəyirsən? Çox dəyişilmirsən, acaqa, çox. Məni nəzərə almırsansa, barı bacını nəzərə al. Baş üstə. Nə olub? Niyə mənə belə baxırsan? Mənə deməsən nə baş verib, bir anda bu evdə qalmaram. Bu işə aid olan bir məsələdir. Sən özünü niyə incidirsən, əzizim? Sən heç zaman mənə yalan deməmsən. İndi də demirəm. Sən döz, mən özüm hər nəyi sənə deyəcəm. Dözə bilmirəm. Bilirəm, hər nədirsə bu bildirişə dəxli var. Zəhrada bir xəbər var. Marziyacan, sən ki bu qədər dözümsüz deyildin. Biz indi xəstəxanaya getməliydik. Sözü dəyişmə. Mənə deməyincə nə olur, buradan təpənmərəm. Söz versəm xəstəxanada hər nəyi deyim necə? Heç zaman sözündən dönməm sənə. Hə, indi də sözümdə varam. Hazır ol, gedək. Allah bilir ki, getməyim gəlmir. Elə burada dedə. Marziyacan, həmişəki kimi dözümlü ol. Get hazırlaş. Get canım. Thank you.
Hacağa dediler bu kağızları başka senetlerlə beraber. Hacağa Davidiyanın yanına aparın. Sizce ne kadar sürer? Çok sürmez hanım. Uzaqbaşı 2-3 gün çeker. Çok sağ olun. Hayş edirəm. İcazənizlə. Xudafiz. Xudafiz. Mandocan, dur burada tərpənmə yerindən. Cənablar, cənablar, lütfən burada toplanmayın, buyurun. Özü gəlməyincə biz buradan tərpənməyəcəyik. Bu nə sözdür, ağa? Mağazanın qapısını bağlamaq istəyirəm. Yox, deyəsən işinə də əngəl olmuşuq. Ağa, bu xalçalar başqalarınındır. Sizin bu işiniz axı düz deyil ki. Bizim üçün fərq eləməz. Necə yəni fərq eləməz? Mando, Mando kənarda. Ağa, bu xalçalar başqalarındır. Düz deyil bu iş, siz haqlısınız. Ağa, məni dinləyin. Mən sizi haqlı bilirəm. Çekiniz var. Ama sizin bu gördüğünüz iş bunların düz değil. Bunların ödəmiyib. Bu iş qeyri-qanuni değil. Ben sizden istəyirəm qanun yoluyla işinizi qabağa aparasınız. Bunlara el vurmayın. Çekil ağa. Çekil gira. Ağa, hepdi bu iş. Bırakın daha. Ağa, buyurun daha. Ağa, buyurun daha. Ağa, buyurun daha. Canım. Ağa abi, dadımıza çat. Alacaklılar dökülüblər vecmanın başına. Necə? Ağa, bunları... Ne deyim sana? Pulumuzu aparamayız. Çekil kenara. Buyurun ağa, bir dəqiqə buyurun, mən sizinlə danışaram da. Gəlin bura bir dəqiqə. Oğlum, bu şey yolu deyil axı. Biz danışarıq, bir dəqiqə gəlin. Dükana gəlmişsiniz, yüklərini sizi götürəsiniz, aparasınız. Bu yolu deyil ki, ağa. Siz dayanın, məsələni həll edəyərik. Yolu ilə gedərik qabağa həll edəyərik. Ama buranın ağırlısı var burada, pazarda. Pul veren de... Pul veren de... Tanıyırlar pullar isteyen de... Sözler yok da ha. Çoktan da benim pulum gelmem ki bir doğru seyze. Ara geliniz hele bunu derim. Ben gel özünü görem. Eserimiz izle. Ben buradan gitmeyeceğim sizin pullarınızı. Gel özü gelmene cevap diye. Eserleşmiş. Şeyze yolu değil. Siz fikirleşmiş. Olmaz. Olmaz ki böyle. Gel, ben yok. Ben bu... Kaçan değilsin. Şurada bugün siz pul alacaksınız. Değil ki. Benim sözüm bellidir. Ha, dayan bir dakika. Adam ne diyor? Alo Peşman. Alo ata. Yavaş bir. İstediğin necə olsun? Alacaklarla dökülüblər başımıza. Bütün xalçaları aparmaq istəyirdilər. Sonra saldım. Çok yaxşı oldu. Sən də tez mağazanı bağla. Gecəni də evdə qal. Dostlarının birinin evinə get. Nə bileyim, get Kamran evinə. Sən nə eləyəcəksən ata? Mən də gedirəm otelə. Yaxşı. Kimlik vəsiqəsi istər canım. Düz deyirsən. Yanımda da heç bir vəsiqəm yoxdur. Çox yaxşı, ata, mən sizin üçün gətirərəm, oldu? Mən maşınımı... 2-3 küçə yuxarıda saxlamışam. Mən səni orada gözləyirəm, oğlum. Tez özünü mənə çatdır. Müqayidə ol, onlar gəlməsinlər, ha. Ha, oldu, bu da. Mərziyə can, tələs. Xəstəxanaya gecikər ki, ha? Geldi. Bu çantanı ver mənə. Vay, mən bir şey unutmuşam. Sən git, mən də gəl. Yaxşı, bəs onda tez ol. Yaxşı. Mən maşını yandırıram. Yaxşı. Hacı ağa, sizsiniz.
Bu burada. Ha, özür dilerim. Yazdım, burada özünü tapar. Belki de. Yokuş. Bir dinle dedim de. Buyurun. Ağaya Xəvanla işimiz var. Evdə deyil, nə işiz var? Çekləri üçün hesabında pul yoxdur. Ona deyin, gizlənməyin faydası yoxdur. Evdədirsə, deyin, kişi kimi gəlsin, borclarını ödəsin. Ağa, dedim ki, evdə deyil. Siz buyurun, mən sizin qulluğunuzdayım. Ura, ağa, mən özüm boyunlarını əzbəriyəm. Bizi başdan eləyirsən, onu qaçırdasan. Bunlar nə sözdür, ağa? Nədir? Nə olub, ağala nə istəyir? Bir şey deyil, Səidinə işləri var. Siz buyurun, əyləşin maşında, mən gəlirəm. Səidinə nə işləri var? Ərz elədim ki, siz buyurun, mən gəlib deyərəm. Xanımım xəstədir, onu həkimə aparmaq istəyirəm. Səid el adam deyil ki, qaçsın. Sabah gəlin bazarda mağazaya. Xəbərim var, Hacıqa. Neçə gündür mağazaya getmir. Ağa, bu nə sözdür? Səid qaçmaq istəyən birisi deyil. Bağışla, Hacıqa, sən onun nəyisən ki, dediyindən bu qədər əminsən? Mən onun bacısı əriyəm. Mağaza qonşusuyam da. Siz sabah gəlin mağazaya, özü olmasa da mənim yaxamdan yapışın. Oldu, Hacıqa. Yalnız sizə xatır. Amma Allahdan istəyirəm sabah gəlməsin. Gələ, xudafiz. Xudafiz. Allah amanın. Sabah acan gözə. Olsun, eybi yox. Nə dedilər, yetdilər? Sanmıram. Burada gizləniblər Səidi tutmaq üçün. Niyə ona zəng eləmirsən? Axı xəstəxana daha önəmlidir ki. Səid də yenicə evdən çıxıb, bu tezliyə də qayıtmaz. Abbas, sən Allah ona zəng elə. Ay Allah. Deyir, əhatə dairəsində deyil. Səninlə danışmaq istəyirəm. Küçədə? Sən daha işə getmirsən? Yox. Bəs hər nəyi buraxırsan? Hərdən lazım olur adam hər nəyi buraxsın. Bilmirəm nə demək istəyirsən. Amma mən sənin kimi bu rahatlıqla hər şeydən keçənmərəm. Ötən gecə anamdan danışdım. Açıq aydın. Hər nəyi dedim ona. Hər nəyi? Hər nəyi. Deyilməmiş, heç söz qoymadım varsa. Qulağının dibindən vurmadı? Nə üçün? Bu bəyəndiyinə görə. Yox, qulağımın dibindən də vurmadı. Amma dediyi söz ondan da pis idi. Dedi, onunla evlənsə mənim oğlum deyilsin. Bəs burada nə eləyirsən, get da. Demədi, evlənmə. Dedi, oğlum deyilsən. Buna görə ki, bilir, sən onu atmazsan. Sən daha necə adamsan? Məni bu işi alqışlamaq yerinə soyudursan? Elə bil, Allahdan istəyirsən ki, səni buraxın. Yox, Allahdan istəmirəm. Ancaq istəmirəm ananı atasan. Haqlıdır, mən də onun yerinə olsaydım, bu yolu sənə göstərərdim. Sən hər hansı qızı istəsən, yox deməz. Bilmirəm, niyə mənim problemlərimə girişmək istəyirsən. Bəlkə sənin çiynində olan yüklərin birini azalda bildin. Mən adamımı tanıyıram. Sən yalnız mənim üçün yeni problem olarsan. Mənim yetərincə problemim var, dərdisərə taqətim yoxdur. Sən yalan deyirsən, dəyişilmirsən. Bunların hamısı bahanadır. Bəlli deyil, beynində nələr var. Kərəndiyyat danışma. Mən istəmirəm sonra peşman olasan. İndi peşmanlamağın yaxşıdır. Get öz yaşayışının dalınca, mən səni bağışlayıram. Amma mən səni bağışlamaram. Cəhənnəmə!
Aysan can. Bəli. Sənin üçün dərman yazıram. Bunları yeyib tez toxtayasan, yaxşı? Baş üstə. Aferin. Məryəm xanım, sən niyə hələ buradasan? Sənədi yollanıb mühasibəçilik bölümünə, atanası işlərini görmək üçün gediblər. Çox yaxşı. Ağrın yoxdur ki? Yox. Yaxşısan? Bəli. Çox yaxşı. Bəli. Yaxşı. Bizim əziz Fatiməmiz. Sənin ağrın var? Bəli, bir də öz ağrın var. Tip bacısı, sənə iynə vurduqdan sonra da ağrın var? Yox, biraz azalır. Yaxşı. Amma dərmanlarını vaxtında yeyib, yaxşı dincəlsən, tezliklə toxtarsan. Baş üstə. Xanım döktürdü, ötən gecədən indiyə kimi qızdırması olmayıb, ağrısı da olmayıb, ancaq yeməyi azalıb. Oldu. Salam Zibacan. Bağışlayın, siz zəng eləyəndə xəstələrə baxırdım. Sən bağışla, sən işindən qoydum. Mərziyəni müalicəsinin davamında gətirmişəm xəstəxanaya. Halı necədir? Çox narahatdır. Doğrusu, Səiddən bir şeylər eşidib ki, olduqca beyni qarışıb. Nə eşidib? Yenə özün tək getdin atanın görüşünə? Bu ikinci dəfədir ki, bu işi görürsən, ha? Sən hər zaman ki, onun yanına gedirsən, neçə gün əsəbisən? Ana, bir başqa bahanə gətir. Gələn dəfə birgə gedərik. Hələ gələn dəfə? Ona dedin kredit almaqdayam. Hə, təsadüfən çox da sevindi. İstəməz bundan da belə hər ay durub bazara gedəsən. Təqsidlərini də özün verərəm. Niyə? Bu mühasirə etmək nə üçündür? Elə belə. Doğrudan. Keyvan nə üçün qapıya gəlmişdi? Keyvan? Özüm səsini eşitdim. Eşitmisən, sən niyə soruşursan? Aha, sözü dəyişmək istəyirsən. Demədin nə üçün bazara getməməliyəm? Sən də demədin ki, Eyvan niyə qapıya gəlmişdi? Sən ki deyirsən, hər nəyə eşitmirsən? Hər şeyi yox. Hər şeyi eşitmədim. Heç nə. Deyirdi, anası ilə danışıb. O? Anası deyib, əgər mənlə evlənmək istəsə, onu unutmalıdır. Aa, onun minnəti olsun, pulu da başına dəysin. O bəyəm kimdir ki, özünü bu cür tutur?
Çoxdandır. Annem hardadır? Gedib aptekdən sizin dərmanlarınızı alsın. Çox susuzam. İndi meyvə suyu gətirərəm. Yox, su gətir. Meyvə suyu yox, lütfən. Özüm içərəm, sağ ol. Olsun. Qoyuram bura. Yaxşı, mənlik işin yox. Sağ ol, yox. Görüşərik. Hələlik. Xanım, siz dincəlməlisiniz. Niyə yerinizdən durdunuz? Dayan, dayan. Xanım, lütfən, siz dincəlməlisiniz. Xahiş edirəm, lütfən. Olan şeydir. Olsun, sizə kömək edirəm. Səidin onun ürəyində yaratdığı şübhə ilə onu razı edən bir söz deməliyəm. Yəni deməsəm ki, əl çəkən deyil. Çox fikirləşib axırı bir yol tapdım. Nə yolu? Mərziyə belə sanır ki, ondan gizlətdiyim şey qəzetdə yayınladığımız bildirişinlə əlaqədədir. Gərək ona deyim ki, sənin zəngin də bu barədə olub. Sən də ailəni axtarmaqdasan. Bu son gəlgədimiz isə bu məsələyə aiddir. Niyə qayıtdı? Hara gedir? Düş aşağıya.
Marziya, halın yaxşıdır. Marziya. Sən mənə söz vermişdin ki, həmişə həqiqəti mənə deyəsən. Hər nə olduğu kimi. Bilmirəm nəyə görə danışırsan. Hər gün ona zəng elədiyin qadına görə deyirəm. Bunlar nə sözdür deyirsən? Said sən beynini doldurub, yoxsa sən xəyalata dalmışsan? Bax, görüm xəstəxananın həyətində danışdığın qadına da xəyalət deyərlə səncə? Bilmirəm. Bizim ikimizdən biri ağlını əldən verməlidir. Ümid varam, o adam mən oldum. Bağışlayın xanım, mən bu gecə xanımı aparmaq istəyirəm. Gərək həkim buna icazə versin. Həkimi haradadır? Xəstəxanada deyirlər. Çox yaxşı, telefon nömrəsini ver mənə. Təəssüflə, onun nömrəsini verə bilmərəm sizə. Hər halda mən onu aparmaq istəyirəm. Halı pisləksə, mütləq qaytararam. Dedim ki, həkimin icazəsi olmadan aparanmazsınız. Çox yaxşı, zəng eləyin onu tapın, çünki mən aparıram. İmkansızdır ağa. Həkim onun çıxmaq kağızına qol çəkməlidir. O da sabaha kimi olası deyil. Niyə bunu əvvəldən demirsən, xanım? Marziya, dur. Dur, gedək. Ara. O qadını görmək istəmirsən, bəyəm? Çox yaxşı. Dur, gedək də. Tez ol, yubandırma. Salam hacı ağa. Salam Zibacan. Marziya bu gecə səni xəstəxanada görüb, mən də məcbur oldum o sözləri buna deyim. Hansı sözləri? Bu ki qəzetdə yayınlanan bildirişə görə görüşdük. Çarəsiz qaldım. Axı başqa fikirlər eləyirdi. Bilirdim sonunda belə olacaq. Nə olub Ziba? Bilişib səni görmək istəyir. İmkanı varsa gəl xəstəxanaya. Onu oradan çıxarmaq istəyirdim, qoymadılar. Yoxsa səni zəhmətə salmazdım. Biz gələrdik sənin yanına. Axı mən ona nə deməliyəm? Mənim qızım olduğundan başqa hər nə deyə bilərsən. Çox yaxşı. Oldu. Xudahafiz. Xudahafiz. Marziya xanım məni görmək istəyir. Həqiqətən onu görmək istəyirsən. Başqa çarəm var? Yenə də deyirəm, buna məcbur deyilsən. Niyə daha? Məcburam. Qayıt xəstəxanaya. Salam. Salam. Məni tanıdın? Bəli. Ağay Məvəddə dedi ki, məni görmək istəyirsiniz. Halınız necədir? Mənim halım bilmirəm valla. Eşidəndən ürəyim yerində deyil. Yana,
Yanısın. Mən itkini olan adamı yaxşı başa düşürəm. Yan ola bilər ki, sən mənim itkin balam olasın. Sanıram otağınıza qayıtsaz daha yaxşı olar. Burada hava soyuqdur. Yox, otaqda qala bilmərəm. Axı, məvəddət harda? Gəlmək istəyirdi, Şəfqət bacıları qarşımıza aldı. Çıxmağa icazə vermədilər. Mən gəldim, o qaldı, onlarla danışsın. O qədər sualım var, soruşmağa ki, bilmirəm, haradan başlayayım. Mən bu sualların hamısını bir dəfə ağayı məvəddətdən soruşmuşam. Bir şeylər bir arada bir-birinə uymur. Bir də mənim doğum yerim və doğum günüm sizin qızınızla fərqlidir. Mənim Zəhram itən zaman 2 yaşındaydı. Sənin 2-3 yaşından şəkilin var. Yox, mənimkilər uşaq evindən sonraya aiddir. Mənim 2-3 yaşım var idi ki, verdilər uşaq evinə. Onlar ki, səni alıblar. Onlar bir şey bilmirlər sənin keçmişindən. Yox, axı təəssüflə ikisi də dünyasını dəyişib. Sən harada doğulmuşsan? O qədər bilirəm ki, cənubda doğulmamışam. Mən bilirəm, siz qızınızı cənubda itirmişsiniz. Bir də məni uşaq evindən alan qadınla kişi mənim üçün bir yeni kimlik aldılar. Səndən yaxşı davrandılar. Bir həqiqi ata-ana kimi məni çox sevirdilər. Çox şükür. Sən ailəndən bir şeylər xatırlayırsan. Qəribə sual soruşdum, bəllidir, kiçiydin sən. Mən abbasa dedim, onu görsəm tanıyaram. Dedi, 30 ildən sonra. Dedim, bir ana uşağını görərsə tanıyar. Mən əminəm ki, siz qızınızı görsəz, mütləq onu tanıyarsınız. Sən mənim öz Zəhram da olmasan. Hiss eləyirəm özgədir. Özgə deyilsən. Sən niyə hiss eləyirdin ki, biz sənin ailən ola bilərik? Mən hər zaman itkinlərin bildirişlərinə baxaram qəzetdə. Sizinkini də gördüm. Bir-iki dəfə də ağayı məvəddətə baş vurdum. Amma artıq bir-birimizi əlaqələndirən bir şey tapa bilmədim. Bir şey soruşsam, narahat olmasan? Soruşun. Sən niyə bu gecə gəldin xəstəxanaya? Ağay məvəddət bir şey deməyib sizə? Yox. Mən həkiməm. Ağay məvəddət məndən istədi gəlin bura, sizə görə əməkdaşlarımla danışım. Əslində, bir təhər məndən sizi tapışırmağımı istədi. Bağışlayın. Bağışlayın. Alo. Zibacan. Salam. Salam, nə oldu? Mən çox nigaranam. Amma qorxdum gəlib danışığa qatılmaqdan. Mərziyə çox ümid vardı sənin Zəhra olmağına, qızım. Onu razı eləyə bildin? Yox, hələ. Çox şübhəlidir. Kaş elə bir şey deyəydin ki, əmin olaydı, sən qızımız deyilsən və ardını buraxaydı. Ona ürəyim yanır. Ümidini kəsmək istəmirəm, amma bilmirəm neyniyəm. Qorxuram bu ümidindən qorxu onu çox incitsin. Yaxşı, sizcə necədir deyim, anamı tanıyıram və qurtarsın getsin. O zaman deyər ananı tanıyırdınsa, öncədən bilirdin bizim qızımız deyilsən. Bu getgəllər nə üçündür? Elədir, bu doğrudur. Yaxşı, sonra bərabər danışarıq. Hələlik xudafiz. Xudafiz.
bağışlayın. Bu telefonu açmalıydım. Siz daha otağınıza qayıtmalısınız. İcazənizlə, mən də... otağa kimi sizinlə gələrəm. Gedək. اگه باشی و دستان